Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Aktyor Elzan Rəsulov başına gələn maraqlı hadisədən danışıb. Milli Az xəbər verir ki, o bununla bağlı Facebook hesabında status yazıb. Toydan çıxanda bir xala qabağını kəsdi ki, sən niyə boşandın? Gül kimi qız idi. Cəmaat sizdən örnək götürür. Siz də belə, dedi. Dedim, mən heç evlənməmişəm axı. Fikirə getdi ki, bəs o kim idi, bu yaxınlarda boşandı. Dünəndən fikirləşirəm ki, görəsən məni kiminlə səhv salıb.